Zərdab rayonunun Alcanlı kənd sakini Əsədov Laçın Alxan oğlu. Hörmətli Mehriban xanım, hörmətli prezidentimiz. Mənim evdə 3 xəstə uşağım var. İkisi birinci qrup əlildir, biri ikinci qrup əlildir. Ana da xəstədir. Həmən bu xəstə uşaqları həmən ana saxlayır, ana da xəstədir. Bugünkü günü ana 10 ildir pensiya alan ananı özə nazirlikdə həmən Bakının özündə sendir xəstəxanada bu pensiya idarəsində pensiya çıxılıb, orada çıxılıb, nazirliyin köməliyi ilə çıxılmışdı. Həmən ana böyrək xəstəsidir, böyrək çiklənməsi xəstəsidir. Nəsə, bu 3 uşağı həmən ana saxlayır. Həmən bu 3 əlil uşağı mən Türkiyə aparasıydım. Bugünkü gün ananı 10 il pensiya alan ananı bugünlərin pensiyasını kəsiblər. Tək mənəm, tək bir mən özüm bu 3 ailəni, 4 ailəni nə tərə saxlayayım mən bilmirəm. Tək 200 manat maaş alıram, Frankfurt'da işləyirəm. Bugünlərin mən neyinə məliyəm ki, mənim çətinliyim nələrdir. Mən Bakıdan getdim, həmən yatdım, xəstəxanadan kağız aldım, gəldim. Cənab prezident, hörmətli Mehriban xanım, mənim bu sənətə, bu kağıza 1000 manat mənə pul aldılar. Ki sən hal-hazırda burada yatmışsansa, buna 1000 manat pul verməlisən. Hal-hazırda da ana xəstədir. Ana xəstədir. Əmək Sosial Müdafiə Naziri vaxtı-vaxtında mənim bu həmən bu uşaqlarıma yardım verib. Verir də. Amma bugünkü günü gəlib bu pensiyasını, ananın pensiyasını kəsib. Nəyə görə kəsilib? Mən maraqlanmaq istəyirəm. Hörmətli Mehriban xanım, evim də yoxdur. 3 əli uşaq, birinci qrup, bir ana. Evim də yoxdur, mən qardaş bucağında qalıram, mən indi qardaş bucağında çağırıb, mən kiriyə getməliyəm. Nə oldu, bugünkü günü Zərdab rayonun rəis, polis şöbəsinin rəisi Azər Əfəndiyev, Azər Əfəndiyev cənabları, çox sağ olsun. Ay bay, mənim bu uşaqlarıma 200 manatlıq dava dərman yardım, 300 manatlıq dava dərman yardım eləyə bilir. Bugünlərin Əmək Sosial Müdafiə Naziri mənim uşaqlarımın başını kəsib. Başını kəsib. Mən vaxtı-vaxtında gedib mən bu uşaqlarımın müalicəsini eləyə bilmirəm. Hörmətli Mehriban xanım, Sahil Babayev nə fikirləşir? Sahil Babayev bilirmi ki, mən bu evdə 4 dənə 50 saxlayıram. 4 dənə 50, bugünkü günü dava dərmanın gedib mən hardan alım, nəyindən alım, oğurluq eləyim, yoxsa neyinə məliyim? Dərdin nədir, fikrin nədir? Biz də bilmək istəyirik. Sən qırmaq istəyirsən cəmatı. Bəh, neyinə məliyim? Hörmətli Mehriban xanım, hörmətli prezidentimiz İlham Əliyev, xaş eləyirəm, mənim evimə kamsiya verilsin, mənim ailəmə kamsiya verilsin, gəlisin, yoxlanılsın, görək mənim ailəm nə təri yaşayır, harada yaşayır, nə cür yaşayır, iğnəsin dərmanı kimlər alır, bugünlərim Zərdab rayonu polis şöbəsinin bugünlərimi alır dava dərmanımı. İcra hakimiyyəti Cəmal Cəmalzadə mənə ayda 200 manat göndərməklə mən uşağımın bugünkü günü müalicəsini ömrü davamını eləyə bilərəmmi? Mən Türkiyəyə gedə bilərəmmi? Bunun müalicəsi Türkiyədədir. Ay Sahil Babayev, bunun müalicəsi Türkiyədədir. İkisi də hələ banki otaqda yatır, utandığına cürə çıxmırlar. Neyin eməliyəm? Nağarım ay Sahil Babayev, xaş eləyəm bir Azərbaycan prezidenti kimi. Hörmətli Mehriban xanım, xaş edirəm mənim ailəmə kamsiya verilsin. Yoxlansın görə həqiqətən də doğrudur yoxsa yalandır.